Avqust ayının 5-10 aralığında Tacikistanın Əfqanıstanla sərhədi yaxınlığında yerləşən hərb maydon poligonunda Rusiya, Tacikistan və Özbekistan hərbiçilərinin birgə iştirakı ilə təlimlər keçiriləcək. TASS agentliyi xəbər verir ki, bu barədə Rusiyanın Mərkəz Hərbi Dairəsinin mətbuat xidməti məlumat yayıb. Məlumatda qeyd olunur ki, hərbi təlimlərə ümumilikdə 3 ölkədən 1500-dən çox hərbiçi, 300-ə yaxın silah və hərbi texnika cəlb ediləcək.